Salam dostlar. Kanalıma xoş gəldiniz. Bugünkü videomuz youlikehits.com haqqındadır. Youlikehits.com saytı nədir və nə üçündür? Əziz dostlar, deməli, e, bəzi dostlarımız, bəzi qardaşlarımız yeni YouTube kanalı açarkən ilk öncə ağlına gələn nə olur? Mən necə 1000 abonenti tamamlayım və e, necə 4000 saati bir tez bir zamanda yığım ki mənim pul qazanmam açılsın. Mən də fikirləşdim ki, elə özüm də bu kanalı yenə açmışam, özümün, yəni etdiklərimi dostlar üçün paylaşım. Bəlkə kimlərinsə xeyrinə olar, yəni kimlərsa faydalanıbələr. Hazırsanız keçək saytımıza. Deməli bunun üçün bizə bildiyimiz kimi e, Google Chrome lazımdır. Yəni başqa yerlərdə mən yoxlamamışam. Ona görə də bilmirəm girmək olur yoxsa olmur. Amma yəni özüm e, Google Chrome vasitəsilə e, istifadə etdiyim üçün sizlərdə onu məsləhət görürəm. Gördüyünüz kimi girdim Google Chrome-a. Burada veb e, ünvanı axtarın və yazın olan yerdə, yəni e, yulighits.com yazırsınız. Ə e, məndə burada hazır olduğu üçün elə birbaşa giriş verirəm. Gördüyünüz kimi səhifəmiz açıldı. You like hits e, yazılıb burada. Login to You like hits. Bura basırıq. Əsas bizə lazım olan səhifə açılır. Ə indi dostlar, bura ingiliscə yazılıb. Yəni bunu oxuyub ə, və yaxud tərcümə edib sizin vaxtınızı almayacam. İngilis dilini bilənlər bilir, bilməyənlər də onsuz bu sayta girəndə ə, bu yazılan üstünə basıb saxlamaqla onu ə, yəni kopyalamaq olur. Kopyalayıb, eee Dilmans proqram vasitəsilə tərcüməsini edib özünüz başa düşərsiz. Amma yəni mən sizə qısa məlumat verəcəm. Heç məncə tərcüməyə belə ehtiyac qalmayacaq. Burda söhbət nədən gedir? Bu saytın məqsədi budur. Yəni burada ə, YouTube, ə, Twitter, kontakt, Pinterest, SoundCloud, Twitch saytlar və başqa bir şeyləri reklam etmək üçündür. Bizi, ə, bizə də lazım olan əsas şey ə, YouTube videolarımızı izlətmək və kanalımıza abunə artırmaqdır. Deməli, burada ilk öncə nə edirik? Yuxarıda görürsüz, sağ tərəfdə yazılıb login və bir də sign up. Login əvvəlcədən, yəni səhifəniz varsa, yəni hesab açmısınızsa, daxil olmaq üçün bura girirsiniz. Bax bu login yazılan yerə. Yox, əgər hesabınız yoxdursa, onda Bu sign up yazılan yerə basırsınız. İndi biz onu yoxlayaq, hesabı olmayan dostlar üçün. Gördüyünüz kimi burada yazılıdı ki, username, email, password. Yəni hər hansı bir nickname ad qoyursuz ora, sonra email, gmail adresiniz varsa onu qoyursuz, sonra da password yazılan yerə şifrənizi daxil edib burdakı mən insanam yazısının qarşısındakı xanəyə işarət qoyursuz. Və bizim qarşımıza belə bir qısa test çıxır. Bizə burada nə deyir? Zəhmət olmasa avtomobil olan hər bir şəkli vurun. Məsələn, baxın, avtomobil, ikinci gəmi olduğu üçün seçmirəm. 3-cü avtomobil, 4-cü avtomobil, 5-ci avtomobil, 6-cı samolyotdu deyə seçmirəm. 7-ci e, avtomobil, 8, qatardı deyə seçmirəm. 9-da e, avtomobil. Qutarandan e, sonra burada yoxlayın yazılıb, ona vururuq. Gördüyünüz kimi düz seçdim deyə bunlar çıxdı. Mən insanam, sözünü təsdiqlədi. Yəni sayt onu yoxlayır ki, görüm mən robotam, yəni robot deyəndə nə bot hesab, yoxsa insanam. Qutardıqdan sonra sign up-a basırsınız. Yəni mən sign up-a basmıram. Ə, həm mənim hesabım var, hesab yaratmıram, onun üçün basmıram. Həm də ki mən burada ə, niki, e-maili, pavsordu qeyd etməmişəm. Ə, yəni bunu sizə göstərdim ki, ə, hesab açarkən ə, əsas diqqət olunası şey buradır. İndi mən hazırda login yazılan yerə basıb E, hesabıma daxil edirəm. Bir dəqiqə gözləyin, hesabımı daxil edib gəlirəm. Gördüyünüz kimi mən hesabıma daxil etdim. İndi login basıram və e, öz şəxsi səhifəmə daxil oluram. Deməli, Yulike Hits-in ana səhifəsi belədir, əziz dostlar. Burada home yazılıb, yəni ev, ana səhifə. Tıkladıq, yenidən bu səhifə açıldı. Sonra da burada yazılıb earn points, yəni point qazan. E, bəzi saytlarda coin deyir, e, Bəzi saytlarda kredit deyir, bəzilərində limit deyir, burada isə point deyir. Yəni hər sayt öz ölkəsinə uyğun səsləndirir həmin o pul işarəsini. Burada ön point-ə basırıq, görək qarşımıza nələr gəlir. Gördünüz kimi ön point yazıldı, click on the icons to ön points. Yəni bir çox səhifələr, bir çox proqramlar, saytlar açıldı. Yəni Twitter, Twitter-da təqib etmək Twitter-da tweet atmaq, ə, bəyənmək, ə, sonra Instagram, YouTube, Views bax görürsüz, sizə lazım olan. Yəni 4000 saatı tamamlamaq üçün YouTube Views. İndi bir azdan bunun haqqında məlumat da verəcəm. Ə, sonra var burada YouTube likes. Bunu eləyəndə olur, eləməyəndə olur. Yəni elə önəmli də deyil hal-hazırda. Yəni yeni başlayanlar üçün ə, like elə də önəmli deyil. Sonra burada YouTube subscribers yazılıb. Yəni ə, bir də bizə lazım olan bu olacaq sonra var burada VK pages followers, yəni kontaktdır, VK kontakt. Sonra Pinterest var. Soundcloud plays var. Sonra TikTok var. TikTok hesabınız varsa, əgər ora da takip ata bilərsiz. TikTokda like də ata bilərsiz, videolarınızı izlətdirə də bilərsiz. Sonra Mix followers var, website hits var, Twitch followers var. Yəni bunları istifadə edənlər özləri bilir də, yəni başları çıxır. Mən Çox geniş məlumat verir, videonu yəni uzatmayacağam. Sonra bir də burada YL H yazılıb, yəni Deli Bonus Points. Bu nə deməkdir? Yəni bunun üzərinə bir dəfə tıqlayaq. Görürsüz burada Deli Bonus Points yazılıb. Burada görüm nə deyir? Deyir ki, baxın Burda yazılıb ki, ə, hər gün ə, 300 point almaq üçün, yəni daxil olursan, ə, 75 dənə gün ərzində sənə limit verir ki, 75 dənə yəni tıklama, ya 75 dənə abunə olasan, ya 75 dənə video izləsən və sair və sair, hər nəsə ki 75 tık, yəni bu deməkdir. Yəni ə, əgər bu verilən görəvi yenə yetirsəniz sizə gündəlik 300 point verəcək və bunu da qeyd edim ki bu 300 point hər 75-ə çatdıqca verilmir. Yəni gün ərzində bir dəfə olur, sonra da olmur. Sonra burada gəlirik add edit sites yazılıb. Bu nə deməkdir? Yəni burada da bayaq ki açılan səhifə açıldı. Oxşar ola bilər. Amma yəni burada nə edirsiniz? Orda elə bil ki Ə, siz ə, başqalarının o hesablarına ə, point qazanmaq üçün daxil olursuz. Burda isə öz ə, hesablarınızı qoyursuz. Məsələn, yenə deyirəm, Twitter hesabınız varsa burdan qoyursuz. YouTube kanalınızda əgər izlenme, like, yorum, abunə artırmaq istəyirsinizsə burdan edirsiniz. TikTok onun kimi vəsait vəsait. Sonra burda activity yazılıb. Activity nə deməkdir? Yəni ə, aktiv ə, adından da məlum olduğu kimi, yəni aktiv e, hal-hazırda, yəni e, davam edən də, yəni biz siz necə? Yəni məsəl üçün e, hal-hazırda, yəni baş vermiş bir şey, e, aktiv olan insanlar, istifadəçilər e, belə desək. E, Görürsüz burada nə yazılıb? E, your recent activity yazılıb. Bura yazılıb ki, baxın ə 100 subscriber. Tu indi bilmirəm ərəb hərfidir, iran hərfi də hər nəcisə belə bir kanal var. Marvel of One uh, das yazılıb. Yəni deyir ki, siz uh, abunə oldunuz bu kanala. Bunu deyir. Hə görürsüz, ikincidə də elə deyir, üçüncüdə də elə deyir. Yəni mənim abunə olduğum kanallardır. Dörddə də elə deyir, amma baxın, beşdə görsüz fərqlidir. Beşincidə yazıb ki, baxın, ə, kanalın adı nədirsə bunu Başa düşmədim. Abdumohammed 23 subscribe to your account ağdamlı youtuber. Gördüz dostlar nə yazdı? Baxın. Baxın eynən mənim kanalım, baxın adına. Burda isə deyir ki, yəni bu kanal sizin ağdamlı youtuber adlı hesabınıza abunə oldu, dəstək oldu. Ə, sonra ə, mənim abunə olduqlarımı göstərir və sonra yenə ə, Farhan 44 subscribe to your account ağdanlı YouTuber. Burada da göstərir ki, yenə o mənə abunə olan, yəni fərqli-fərqli insanlar göstərir. Ə, baxın, məsəl üçün Fəcan, Türk də var, Azərbaycan da var, Ərəb, İran, bir çox ölkələr var də yəni burada. Ə, bir də nəyi göstərim? Ə, sonra Burda referalarsı yazılıb. Bu nə deməkdir? Yəni bu e, burda deyir ki, 300 point qazanmaq üçün deyir bu saytdakı referral kodunu e, paylaş, e, istər WhatsApp-da, istər YouTube-da, hər hansısa bir sosial şəbəkədə, saytda, proqramda deyir, paylaş e, 300 points e, hədiyyə qazan, əldə et, yəni. Yəni edə də bilərsiz, etməyə də bilərsiz. Yəni bu artıq sizin istəyinizə qalıb. Sonra buy points yazılıb. Buy points nə deməkdir? Əvvəlcədən onu deyim ki, heç bura girmək məsləhət deyil, çünki burada hər şey pullandı. Deyir ki, burada You like hits də, hit saytında deyir, istəsəniz like, bağış, səhifə reklamı, yəni bunları pulla ala bilərsiz. Yəni e, 24 saat içində, yəni həyata keçiriblər bunlar. Baxın görürsüz, kaç şəkillərində burada göstəriblər. Yəni e, neçə almaq olur, onları da göstərirlər. Yəni bu məsləhət deyir, bu tez böyümək üçündür. Yəni əgər e, pulunuz varsa, e, heç bir şey, e, yəni burdan pul vasitəsi ilə tez bir zamanda e, yəni yüksəldə bilərsiz. İndi e, mən sizə necə e, coin qazanmaq lazımdır onu bir dənə göstərim. E, Baq dediyim kimi on pointə basırsınız, yəni point qazan deməkdir. Ora basırsınız. E, ən asandır, ən tez həyata keçən YouTube subscribes bölməsidir. Bax buna basırsınız bir dəfə e, start subscribing yazıldı. Baxın. Baxın, e, burada deyir ki <coughs> Bir çox kanallar verilib. Gördüyünüz kimi burada, yəni e, points-ini yazıb, məsələn, birinci də yazıb ki, points 18 subscribe, e, bir də skip sözünü verib. O nə deməkdir? Yəni ingilis dilini bilənlər, azdan çoxdan başı çıxanlar, yəni bilir bu mənasını. E, Digər 18 e, pointi qazanmaq üçün abunə ol. Əgər, ə əgər bu yəni point sənə azlıq edirsə, yəni ə, istədiyin bir məbləğ deyilsə, skip verirsən, yəni o səhifəni keç deyirsən. Yəni o, digər başqa bir səhifələr açılır, pointi yüksək olan səhifələr. Ə, gördüyümüz kimi elə ən yüksək deyəsən 18 də hələ ki, ona görə ə, skip yox, subscribe veririk. Görək ə, nə açılacaq burada. Baxın, bir dənə kanal açıldı. Zenan Bay of points on the itch how many points you will get for subscribing to them. Dər bu, yəni pointləri qazanmaqdan ötürü kanala abunə olun və abunə olduqdan sonra pəncərəni dərhal bağlamayın. Biraz keçdikdən sonra, yəni abunə olundu sözü gəldikdən sonra bağlayırsınız. Baxın, indi bu kanala ə e, abunə olmaq üçün bu yaşıl rəngdə e, olan yerə basırıq bir dəfə. E, bizi yönləndirir e, YouTube kanalımıza. E, Həmen YouTube kanalımızda da onun səhifəsinə yönəldir. Baxın, abunə ol. Gördünüz, aşağıda abonelik əlavə olundu sözü gəlir. Bu söz gedəndən sonra e, nöyə basırıq, yəni e, geri düşünə. Bir də basırıq. E, baxın, İndi görək coinimiz gəldi yoxsa gəlmədi. Baxın, 68 coin idi, yəni point idi. Yenə də 68 pointdir. İndi deyə bilərsiniz ki, bəs niyə point yüksəlmədi? Onu yoxlamaq üçün bir də təkrar basırıq bura. Baxın, görürsüzmü? Bəlkə qeyd etdiyim bu idi. Deməli mən bu kanala abunə oldum, amma mənim pointimi vermədi. Səbəb nə idi? Çünki mən buna basdıqdan sonra Gözləmədim kanalın abonesi təsdiqlənsin. İndi onun üçün geri qaytarıram. Yenidən yoxlayacam bunu. Yəni bunu sizə göstərmək üçün tez çıxdım. E, bilirəm video uzandı, amma yəni üzürlü sayın. İndi baxın. E, subscribe to e, UT Camp. Bu yəni buna indi abunə oluruq, e, indi göstərəcəyik. E, yadınızda qaldısa 68 pointimiz var idi. Baxın. Abunə ol. Abonelik əlavə olundu. Biraz gözləyirik. Yəni e, onu da qeyd etdim ki, səbir tələb eləyir. Bir azcaca səbir. Yəni tələsməyin. Əgər kanal inkişaf etdirmək istəyirsinizsə, böyütmək istəyirsinizsə, səbrli olun. Baxın, gördünüz, həmən kanal yox açdı. İndi subscribe to e, L3 Cit kanalı gəldi. İndi yendirik aşağı pointimizə baxırıq. Gördünüz 68 point oldu 86 point. İndi buna da yoluxuruq. Yadınızda qaldısa 86 pointimiz var idi. İndi baxaq görək pointimiz yenə gələcəkmi, yoxsa gəlməyəcəkmi? Abunə olun. Abunəlik əlavə olundu. Bir addıza gözləyirik. Ceriyə basırıq. Bir də gördünüz kimi indi İran hərfləri gəldi. Baxın, 86 coinimiz oldu 105. Yəni e, bucứ davam edin dostlar. E, sadəcə və sadəcə, yəni onu deyim ki, e, sizdə burada ilk öncə lazım olan şey səbirdir. Ə indi o birisi səhifədən bir dənəsini yoxlayaq. Məsələn YouTube VFX yazılan yer. Ə, burada ə, yenə təsdiqləyirsiniz, mən robot deyiləm, insanam ə, sözünü təsdiqləyirsiniz. Basırsınız bu boş xanaya yenə bir qısa ə, test gəlir. Zəhmət olmasa qayıq olan hər görüntüyə vurun. Baxırıq, 1 2 keçdik, 3-ü keçdik. 4-də qayıq var. 5-də var, 6-nı keçdik. 7-də var. Sonrakiyə basırıq. Sonra 1-də yox, 2-də yox, 3-də yox, 4-də var. 5, 6 keçirik. 7-də var, 8-də var, 9-da da var. Yoxlayına basırıq. Gördüyünüz kimi təsdiqləndi. Submit veririk. Baxın, əziz dostlar. Gördünüz, start e, viewing yazıldı. Yəni burada nə deyir? Deyir ki, e, burada verilən deyir, e, pointi qazanmaq üçün, əldə etmək üçün, yəni e, bu videonu izləməlisən. Altında nə yazır? Points e, 28 qoy. Görürsüz? Yəni deyir ki, 28 pointi qazanmaq üçün view verib. Yəni izlə. Basırıq bura. E, i̇ndi həmin video açılacaq. Baxın, e, Gördüyünüz kimi həmen video açıldı. Amma mən bu videonu donduracam, izləməyəcəm. Çünki e, o videoda hal-hazırda baxın görürsüz sarı e, nöqtələr var. Çünki o video e, pul qazanan bir videodur, reklamı var o videonun. Yəni kanalımıza tələf gəlməsin deyə mən onu bağladım. Geri düymə basırıq, qayıdırıq geriyə və e, yenidən ön points-ə giririk. E, YouTube likes ə bu formada bu formada davam edirik. Ə, ən ə, əsası o bayaq dediyim yerə gəlirik. YL H yazılan yerə gəlirik. Ə, bayaq dedim axı, ə, gündəlik 75 limit verilir və onu edəndə, yəni nə, 300 point qazanırıq. Bayaq gördünüzmü? Mən 3 dənə kanala abunə olub bir dənə videoya giriş verdim deyə. Baxın, burada yazıldı. Baxın, you have made 4 hits out of baxın 75 tu dey. Yəni nə deyir? Deyir ki, gündəlik e, 75 limitdən e, sizin artıq 4 4 yəni limitiniz var. Yəni e, bizim 300 pointi əldə etməyimiz üçün 71 e, klik etməyimiz lazımdır. Dostlar, ola bilər ki, hansısa bir sözü başa düşməsiz. Videonun əvvəlində qeyd etdiyim kimi ə bir çox tərcümə proqramları var. Ora yazaraq tərcümə edə bilərsiniz. Hətta yorumda mənə belə yaza bilərsiniz ki, yəni bu sözü başa düşmədim, bunun mənası nədir, bura girinmi, girməyimmi? Yəni o haqqda mən sizə məlumat verəcəm ən qısa zamanda. videomuz bundan ibarət idi. İnşallah sizlər üçün bir faydası olmuşdur. Dostlar, bu videomuzda bu qədər. Əgər videomu bəyəndinizsə, videomu bəyənməyi və kanalıma dəstək üçün abunə olmağı unutmayın.